Salam müəllimlər və müəllimlər. Bu gün biz Nəcəf bəy Vəzirov haqqında, onun həyat və yaradıcılığı haqqında danışacağıq. Nəcəf bəy Vəzirov 1854-cü ildə Şuşa şəhərində bəy ailəsində anadan olmuşdur. Nəcəf bəy Vəzirovun atası xəstə olduğu üçün ailəsini dolandırmaq onun anasının üzərinə düşmüşdür. Və deməli, bir sözlə çasıb həyatı keçirmişdilər. Ailədəki çətinliklərə, yoxsulluqlara baxmayaraq Nəcəf bəyin, Nəcəfin deməli, bu qarşısını ala bilməmişdir. Onu təhsilə, elmə, marifə olan həvəsinin qarşısını almamış və həvəsdən salmamışdır, yəni həyatdakı çətinliklər. Nəcəf bəy Vəzirov sonra Bakıya gəlmiş, burada Realni Gimnaziyada təhsil almışdır. Realni Gimnaziyada olan müəllimlər Nəcəf bəy Vəzirovun dünya görüşünün formalaşmasında böyük rol oynamışdır. Burada biz hətta Həsən bəy Zərdabinin adını çəkə bilərik. Həsən bəy Zərdabi Vəzirovun dünya görüşünün formalaşmasında, ona həyat baxışının formalaşmasında mühüm rol oynamışdır. Hətta biz teatrın yaranmasında da biz bunu görürük ki, 1873-cü ildə Nəcəf bəy Vəzirov ilə birlikdə Həsən bəy Zərdabi, deməli, gimnaziyanın tələbələri ilə birlikdə ilk teatrı səhnəyə qoymuşlar Lənkəran Vəzirin xanım tamaşası ilə Axundovun. Deməli, Nəcəf bəy Vəzirov gimnaziya təhsili ilə kifayətlənməmişdir. O, təhsilini davam etdirmək üçün Sankt-Peterburqa gedir, orada universitetə daxil olur. Orada universitetə daxil olsa da, oradakı hava, oranın havası Vəzirova deməli, düşmür və o təhsilini Moskva Kənd Təsarifatı və Meşəçilik Akademiyasında davam etdirir. Buradakı, təbii ki, akademiyada bu o vaxtki inqilabi, əhval, ruhiyyə, sonra oradakı o məşhur akademiklərin, alimlərin deməli, əhatəsində olmaq, Vəzirovda mütərəqqi baxışların formalaşmasına təsir etmişdir. Mütərəqqi baxışlar o deməkdir ki, yəni mütərəqqi gələcəyə niçbin baxışlar, niçbin deməyək, mütərəqqi yəni yenilik deməkdir. Yəni yenilik arzusu ilə yaşamaq. Bir də var mürtəci qüvvələr, mütərəqqi qüvvələr. Nəcəf bəy Vəzirov burada, deməli, akademiyanı bitirdikdən sonra Dilcanda meşəbəyi işləmişdir. Bu Dilcanda meşəbəyi işlədiyi dövrdə xalq arasında da böyük, təbii ki, nüfuzu var edir. Siyasi görüşlərinə görə Vəzirov rəsmi dövlət qulluğundan azad edilir. Və bundan sonra Vəzirov Bakıya gəlmişdir. Orada Zərdabi onun müəllimi olmuşdur. Deməli, Zərdabi ilə birlikdə bir çox mədəni, kütləvi, ziyalılarla birlikdə, yəni tədbirlər təşkil edirdilər və əhalini bunların fikirləri nə edir? Marifçilər edir də bunlar hamısı. Bilirik ki, yəni marifçi realizm Abbasqulu Ağa Bakıxanov tərəfindən qoyuldu. İlk marifçimiz Abbasqulu Ağa Bakıxanovdu. Bunlar da onların davamçıları idilər. Yəni marifçi realizm, yəni marifləndirirdilər. Xalqı marifləndirməklə məşğul idilər. Təbii ki, Nəcəf bəy Vəzirov kimi bir ziyalı, bir şəxsiyyət xalqı marifləndirməyi düşünürdür və Həsən bəy Zərdabi ilə birlikdə, öz müəllimi ilə birlikdə deməli, bu işlə məşğul olurdular. Həsən bəy, Nəcəf bəy Vəzirov 1913-cü ildə Bakıda ədəbi fəaliyyətinin 40 illiyi münasibətlə təntənəli yubiley gecəsi keçirdilər.
Bunun ədəbi fəaliyyətinlə bağlı yubileyidir. Öz deməli doğum günü ilə bağlı deyilidir. Nəcəf bəy Vəzirov sonradan torpaq komissarlığında müfəttiş işləyir, texnikumda müəllim işləyir. 26-cı ildə Şamaxının 1926-cı ildə Şamaxının Çuxur yurd yaylağında tələbələri ilə deyir, o çöl təcrübəsi var idi ki, o çöl təcrübəsi zamanında o deməli ürək xəstəliyindən vəfat etmişdir. Nəcəf bəy Vəzirov ədəbiyyat tariximizdə öz yeniliyinə imza atmışdır. Azərbaycan ədəbiyyatında faciə janrının əsasını qoymuşdur. Tarixi faciə janrının əsasını Haqverdiyev qoyub, daha doğrusu Nərman Nərmanov qoyub, Nadir Şah əsəri ilə, amma faciə janrının əsasını deməli Nəcəf bəy Vəzirov qoymuşdur. Nəcəf bəy Vəzirov ədəbiyyat tariximizdə daha bir ilkə imza atıb, neft mövzusunda ilk əsəri ədəbiyyatımıza Nəcəf bəy Vəzirov gətirmişdir. Pəhləvanani Zəmanə əsəri ilə ədəbiyyatımızda ilk neft mövzusunda olan əsərdir. Nəcəf bəyin bədii yaradıcılığı 19-cu əsrin 70-ci illərindən başlayır. 19-cu əsrin 70-ci illərindən başlayır. Vəzirovun yaradıcılığı daha çox realist səpkidə olmuşdur. Yəni o realist dramaturgiyasının inkişaf etmişdir. Testlərə salırlar. Nəcəf bəy Vəzirov realist dramaturgiyanı inkişaf etdirmişdir. Mənzum dramaturgiyamızın banisi deməli Hüseyn Cavid'dir. Ümumiyyətlə deməli ilk dəfə dramaturgiya deməli dramatik növün əsasını qoyub Axundzadə qoymuşdur. Bilirik ki deməli Axundzadə öz komediyaları ilə hamısı komediya sayılır. Axundzadənin dram əsərləri dramatik növün əsasını qoyub İbrahim Xəlil Kimyagərlə 1850-ci ildə. Realist dramaturgiyanı inkişaf elətdirib deməli Nəcəf bəy Vəzirov. Sonra da biz bunları Nərmanov da görəcəyik, biz bunu Haqverdiyev də görəcəyik. Təbii ki, dramaturgiya başlayır Axundzadə ilə. Nəcəf bəy Vəzirovun 19-cu əsrin dediyi ki, 70-ci illərində realist dramaturgiyasının inkişafında, yəni böyük xidmətləri olmuşdur. Yəni yaradıcılığa bu dövrdən başlamışdır. Onda deməli demokratik marifçi ideyaları gücləndirir daha çox. Demokratik marifçi ideyalarını gücləndirir. Deməli həm də onun deməli obrazları daha çox həyati hadisələrdən seçilmişdir. Yəni onun əsərlərindəki mövzular daha çox həyatı, niyə görə deyilir realist dramaturgiya? Daha çox həyatı mövzuları seçirdir. Deməli o köhnə vaxta, keçmiş qaydaları daha çox tənqid edilir. Yeni ideyaları təbliğ edilir öz əsərlərində. Nəcəf bəy Vəzirovun biz yaradıcılığını iki səmtə bölürük. Birinci tip, birinci qrup əsərləri mülkədar həyatını əks elətdirir. İkinci qrup əsərləri ancaq burjua kapitalist həyatını əks etdirən əsərlər var idi. Onun 1875-ci ildə yazdığı komediyada ev tərbiyəsinin bir şəkli, deməli komediyasında burada köhnə tərbiyə üsul idarəsi tənqid edilmişdir. Yəni burada göstərir ki, oğlanlarına tərbiyə verən Bayraməli, deməli onun oğlanlarının adı Səftər Qulu olur, Rəsul olur, daha çox zorakılığa əl atır. Yəni atanın əməlləri ilə hərəkətləri, əməlləri ilə nitqi üst-üstə düşmür. Dildə başqa bir şey deyir, amma hərəkətdə başqa bir hərəkət edir. Yəni onun verdiyi nəsihətlə belə deyək, onun verdiyi nəsihət arasında öz
deməli hərəkətləri arasında, nəsihəti ilə hərəkətləri arasında biz uyğunsuzluğu görürük. Ona görə də Bayraməli deməli düzgün tərbiyə verə bilmir övladlar. Uğursuzluğu bunda görsənir. 1875-ci ildə bu da Azərbaycan Maarif Mədəni həyatında Əkinçi qəzetinin yaranması həmin ili təsadüf eləyir. Nəcəb bəy Vəzirovun digər əsəri 90-cı illərdə, deməli 1890-cı illərdə yazdığı ard-arda bu dövrdə əsərlər yazır. Daldan atılan daş topuğa dəyər 1890-cı ildə yazıb. Sonrakı peşmançılıq fayda verməz. Bu da 1890-cı ildir. Deməli, birinci daldan atılan daş topuğa dəyər. Sonra da sonrakı peşmançılıq fayda verməz. Deməli, digər əsəri 1891-ci ildə adı var, özü yox əsəridir. Sonra, deməli, o 1895-ci ildə yağışdan çıxdıq, yağmura düşdük əsərini yazmışdır. Bunun ikinci adı Hacı Qəmbərdir. Sonra 96-cı ildə Müsibəti Fəxrəddin. Digər əsərlər komediyadır. Müsibəti Fəxrəddin ancaq faciədir, bunu bilin. Sadaladığımız əsərlər hamısı komediyadır. Amma Müsibəti Fəxrəddin faciədir. Yəni, bu əsərlər həm də mülkədar həyatından götürülən əsərlərdir. Yəni, bu əsərlərlə ədəbiyyatımızda Nəcəf bəy Vəzirov bu pyeslərlə deyir, obrazlar qalereyası yaratmışdır. Yəni, obrazların zənginliyi ilə, müxtəlifliyi ilə, rəngarəngliyi ilə ona görə deyirlər ki, obrazlar qalereyası, yəni müxtəlif tipli insanların obrazlarını yaratmışdır. Yəni, bu əsərlərdə mənəviyyatsız mülkədarlar, qudurğan bəyzadələr, acgöz və yalancı tacirlər, saxtakar burjuaziyalıları, yəni, bunlar hamısı bu əsərlərdə yaratdığı mənfi tiplər edir. Həmin bu mülkədar həyatından götürülmüş bu əsərlərdə. Bu əsərlərdə təbii ki, cəmiyyəti düşündürən problemlər zəngin edir. Yəni, buradakı yaranan konfliktlər həyatidir. Yəni, nəyə görə deyirik biz Nəcəf bəy Vəzirov realist dramaturgiyanın inkişafında mühüm rol oynamışdır. Çünki onun yaratdığı əsərlərdə konflikt də həyatlığı ilə diqqəti cəlb edir. Bu əsərlərdə biz yeniliklə köhnəliyi mübarizəsini görürük. Zalimlarla məzlumların arasındakı çəkişmələri biz bu əsərlərdə müşahidə edirik. Nəcəf bəy Vəzirovun Müsibəti Fəxrəddindən sonra təbii ki, dedik ki, Müsibəti Fəxrəddin əsəri də daxil olmaqla mülkədar həyatını ilə bağlı əsərlər yazırdır. Sonradan Nəcəf bəy Vəzirov kapitalist həyatı ilə bağlı əsərlər yazır. Yəni, burjua kapitalist həyatını daha çox qabardır öz əsərlərində. Deməli, onun 1900-cü ildə Pəhləvanani Zəmanə əsəri bilirik ki, neft mövzusunda yazılmış ilk əsərdir və bu əsərdə Pəhləvanani Zəmanə əsərində ədəbiyyat tariximizdə ilk neft mövzusunda yazılmış əsərdir və yüngül qazanc əldə etmək istəyən ilk kapitalistlərin deyir o dələduz əməllərinin deyir ki, onların surətlərini yaratmışdır yəni bu əsərlərdə. Təbii ki, bu onların yəni kapitalistlərin deyir dələduz əməllərinin deyir yaratması ilə həm də deyir məhdudlaşdırılmır bu əsər deyir. Kəskin deyir ifşa var burada deyir, tənqid var deyir. Onları deyir kəskin deyir həmin deyir o obrazları kəskin tənqid edirdir. Sonrakı əsəri biz görürük. Deməli, Ağa Kərim xan Ərdəbilli 1908-ci
8-ci ildə yazılmış əsərdir. Bu da kapitalist burjua həyatından götürülmüş əsərdir. Sonra Vay Şələkcüm Mələkcüm 1909-cu ildə yazılıb bu əsər. Ölülər əsəri ilə eyni ildə yazılıb bu əsər. Deməli, Cəlil Məmməd Quluzadənin Ölülər əsəri ilə. Sonra Pul Düşkünü Hacı Fərəc əsəri. Pul Düşkünü Hacı Fərəc Lənətullah 1914-cü ildə yazılmış bir əsərdir. Bu əsər də Hüseyn Cavidin Şeyx Sənan əsəri ilə eyni ildə yazılan bir əsərdir. Nəcəf bəy Vəzirov. Nəcəf bəy Vəzirov. Bundan başqa onun dram əsərləri də var. Sovet dövründə onun yazdığı dram əsərləri ki var. Keçmişdə qaçaqlar, təzə əsrin ibtidası, deməli, bunlar dramdır. Yəni Sovet dövründə yazılmış bir əsərlərdir bunlar. Nəcəf bəy Vəzirov dedi ki, ədəbiyyat tariximizdə öz deməli ilki ilə imza atmışdır. Nəcəf bəy Vəzirov Müsibəti Fəxrəddin əsəri ilə faciə janrının əsasını qoymuşdur. Təbii ki, Nəcəf bəy Vəzirovun yaratdığı Müsibəti Fəxrəddin əsəri ilə bağlı deməli bir çox onun deməli mövzusu ilə bağlı bir çox fərqli fikirlər söylənilir. Yəni bəzi tədqiqatçılar onda mülkədar məişətindən danışdığını iddia edirlər. Digərləri nə bilim nəsil ədavəti, qan davası. Amma əslində piyesin mövzusu bu qədər məhdud deyil. Yəni məhdud təbii ki, Nəcəf bəy Vəzirov kimi şəxsiyyət məhdud bir əsərə müraciət etməzdir. Yəni bu əsərdə biz görürük ki, deməli Nəcəf bəy Vəzirovun yaratdığı bu əsərdə daha çox mənəvi deməli azadlıq, humanizmlə bağlı ideyaları biz görürük. Tərəqqiyə, xoşbəxt həyata can atan gənclərin qarşısındakı biz maniyəni bu əsərdə görürük. Yəni kimlər edir? Yəni humanizm, azadlıq carçıları, burada yeni həyatın carçıları, xoşbəxt həyat amalı ilə yaşayanlar kimlər edir? Fəxrəddinlər edir, Saadət xanımlar edir və bunların qarşısını kəsən nadanlar, cəhalət kimlər edir? Rüstəm bəylər, Cahangirlər edir, Şahmarlar edir. Aydın oldu. Yəni, böyük marifçi Nəcəf bəy Vəzirov, yəni nadanlıqla, cəhalətlə deyir mübarizəni, azadlıq, hümanizm uğrunda mübarizə hesab edir. Görün, nə dərəcədə bu cəhalət, nadanlıq, deməli, o dövr yazıları narahat edilir. Deyir ki, cəhalətlə, nadanlıqla aparılan mübarizəni, humanizmlə, azadlıqla aparan mübarizəni eyni səviyyədə tuturdur, yəni bu deyilir. Ona görə, Müsibəti Fəxrəddinin əsərinin bir yerində orada deyir ki, yəni, müharibədə gedən mübarizə adi şeydir. Amma nadanlıqla aparılan mübarizə fəlakətdir. Bu əsərdə biz təbii ki, Rüstəm bəyin monoloqu ilə başlayır Müsibəti Fəxrəddin əsəri. Bu əsərdə mürtəci qüvvələr var, bir də mütərəqqi qüvvələr var. Mürtəci qüvvələr həmin o Rüstəm bəylər edir, Şahmar bəylər edir, Cahangirlər edir, Mələk xanımlar edir. Yəni təbii ki, köhnəliklə yaşayanlar edir, yəni onlar. Amma mütərəqqi qüvvələr, Saadət xanım, deməli, Fəxrəddin bəy, yəni yenilik arzusu ilə yaşayanlar edir. Əsərdə diqqətə daha çox çəkən Rüstəm bəyin monoloqudur. Yəni, əsər başlayanda Rüstəm bəyin monoloqundan artıq biz əsərin konfliktini başa düşürük ki, əsər hansı səpkidə yəni inkişaf edəcək. Yəni Rüstəm bəy deyir ki, bir təşəxxüs satmaqdan ötürü deyir, mən Kərim bəyin deyin evini deyir, mən deyir xaraba qoydum. Təşəxxüs satmaq nə deməkdir? Deyir özünü deyir, yəni çəkməkdən ötürü mən deyir Kərim xanın deyir yurdunu deyir xaraba qoydum sonra.
orada bir çox deməli insanların adını çəkir. Mən deyir ağzından bir süd iyi gələn bir mən deyir Fəxrəddindən mi qorxacağam? Görün. Yəni biz onun monoloqu ilə artıq əsərin konflikt gücünü biz görə bilirik. Rüstəm bəy deməli mürtəci qüvvələri təmsil edir əsərdə. Deməli Rüstəm bəyin deməli mühafizəkarlığı, qəddarlığı yalnız Fəxrəddinlə deməli məhdudlaşmır. Fəxrəddinin ailəsinin evinin viran qoyduğu o digər onun yəni mənfi xüsusiyyətləri onun həmi oğluna münasibətdə, həmi qızına münasibətdə. Yəni biz bunların hamısını görə bilirik. Təbii ki, bunlar hamısı cəhalətin sürüklədiyi faciələr edir. Yəni cəhalətin nəticələri edir. Nadanlığın nəticələri edir. Rüstəm bəy xudbin mənəmənənlik hissinə qurban verir öz övladlarını. Oğlunun faciələri, iki oğlunun, Rəşidin, Mahmud bəyin faciəsi Rüstəm bəyin mənəmənəmliyinin qudurmuşluğunun faciəsidir. Yəni axırda Rüstəm bəy Mahmudun ölümü ilə özünü günahkar bilir. Yəni özünü günahlandırır. Yəni konflikt bu əsərdə getdikcə deməli, yəni birdən zəifləmir də. Əsərdə konflikt getdikcə zəifləyir. Yəni biz necə Mələk xanım öz Fəxrəddinin ölümündən artıq ağlı başına gəlir. O əvvəl Şahmar bəylə gəlir. Fəxrəddini yoldan çıxartmaq istəyirlər. Onu qan davasına sürükləmək istəyirlər. Deyir ki, məlum uşud. Yəni məsələ deyir, məlumdur da burada deyir. Yəni istəklərinə nail ola bilmirlər. Sonda ağlı başına gəlir. Oğlunun ölümünü gözünün qabağında görür. Yəni dəli olur, belə deyək. Rüstəm bəy ziddiyyətli obrazdır. Ziddiyyətli obrazlığı ilə seçir. Biz ədəbiyyatımızda ziddiyyətli obrazlardan biz Həmzə obrazını görürük ədəbiyyatımızda. Deməli, Qurbanəli bəy ziddiyyətli obrazdır. Qurbanəli bəy obrazda Cəlil Məmmədquluzadənin Qurbanəli bəy hekayəsində Qurbanəli bəy də ziddiyyətli obraz kimi bizə göstərilir. Deməli, burada Rüstəm bəy deyir, bir ata kimi övladlarına onun məhəbbəti, qızı Saadət xanımı oxutdurur, təhsilli, ziyalı kimi yetişdirir. Digər tərəfdən deyir, deyir onun qan davası hərisi olması, təbii ki, nökərlərinə də qarşı Rüstəm bəy çox yəni qəddar olmur, yəni öz oğlanları kimi rəftar edir nökərlərinə. Amma onun o qan davası hərisi ilə yaşaması artıq bunun deməli ziddiyyətli obraz kimi olduğunu üzə çıxarır. Fəxrəddin obrazı, Fəxrəddin bilirik ki, Almaniyada təhsil almışdır. Böyük arzularla, böyük amallarla yaşayan gəncliyi təmsil edir Fəxrəddin obrazı. Yəni, faciə qəhrəmanı da elə budur. Faciə qəhrəmanı kimlər olur? Hər adamı biz faciə qəhrəmanı götürə bilmərik. Fəxrəddin yeni arzularla, yeni amallarla yaşayan bir obraz edir. Yəni, öz arzusuna çata bilmir, cismən məğlub olurlar onlar. Mənən, faciə qəhrəmanları mənən qələbə çalırlar. Onların qələbəsi tarixin qələbəsi olur. Yəni, faciə qəhrəmanları mənfi obrazlarda faciə qəhrəmanı ola bilər. Amma şəxsiyyət olmalıdır. Yəni, onun yaşam amalı olmalıdır. Yəni, adi bir şeyə görə biz onları faciə qəhrəmanı verə bilmərik. Məsələn, Ağa Məhəmməd Şah Qacar faciəsində Haqverdiyevin Ağa Məhəmməd Şah Qacar faciəsində faciə qəhrəmanı mənfi obrazdır. Amma Qacar təbii ki, tarixə öz şəxsiyyətliyi ilə düşüb. Ona görə mənfi obrazlarda faciə qəhrəmanı ola bilər. Təbii ki, Fəxrəddin yenilik, tərəqqi, inkişaf amalı ilə, arzusu ilə yaşayan
bir gəncidir. Hümanist ideyalarla yaşayırdır. Yəni insanları bu cəhalətdən, bu avamlıqdan qorumaq istəyirdir, qurtarmaq istəyirdir. Məktəb açır, xəstəxana açır və sonda artıq başa düşür. Sonda başa düşür ki, bir gül ilə bahar olmaz. Bir gül ilə, yəni Fəxrəddin zülmət səltənətində açılan bir gül idi. O zülmət nə idi? O cəhaləti zülmət adlandırırdı. Yəni sonda başa düşdü ki, bir gül, yəni onunla heç bir şey, ətrafındakılar hamısı deməli cahillər idi, nadanlar idi. Gördü ki, artıq sonda Fəxrəddin özü dili ilə boynuna alır ki, bir gül ilə deyirdi, bahar olmaz. Artıq əsərdə biz həm də Fəxrəddin deməli cəhalətlə, nadanlıqla aparılan mübarizəni bu müharibədə aparılan mübarizədən çox demək çətin hesab eləyirdi. Yəni müharibə nə idi? Vurdular, öldürdülər, yıxdılar. Amma cəhalətin, nadanlığın mübarizəsini daha deməli qorxunc hesab edirdi. Səadət xanım obrazı əsərdə ədəbiyyat tariximizdə ilk marifçi qadın obrazıdır Səadət xanım. Ədəbiyyat tariximizdə iki Səadət xanım obrazı var. Biri Rəşid bəy və Səadət xanım əsərində 1835-ci ildə fransız dilində deməli yazılan əsərdir. Yəni fransız dilində yazılmışdır əsər, tərcümə olunmuşdur. Deməli bu Səadət xanımı götürmürlər. Ədəbiyyatımızda ilk deməli marifçi qadın obrazı həmin bu Müsibət-i Fəxrəddin əsərindəki Səadət xanımı deməli götürürlər. Səadət xanım da eynən marifçi qadın obrazı idi. Fəxrəddinlə həmfikir idi. Fəxrəddinin ideyalarına deməli həmfikir idi. Fəxrəddin kimi o da deməli bu nadanlıqdan, bu cəhalətdən insanları qurtarmaq istəyirdilər və həmişə də o deyirdi ki, qardaş deyirdi, biz heyvan deyilik, bizə insan deyirlər. İnsan olan kəsdə deyir, məhəbbət, insaf, mürüvvət olmalıdır deyir. Atamızın deyirdi, bir ayağı qəbirdədir deyir, biz ona deyir, biz mani olmalıyıq bu hərəkətləri ilə. Yəni, ailələrin düşmənçiliyi bu iki gəncin məhəbbətinə də mane olmur. Onlar əsərdə öz həyata baxışları ilə seçilirlər. Fəxrəddinin təbii ki, Fəxrəddinin arzusunu, Fəxrəddinin həyata keçirmək istədiyi bütün arzuları yazıcı Səadət xanımın timsalında gələcək nəsillərə çatdıracaqdır. Çünki Səadət xanım deyir ki, mən sənin bütün deyir arzularını yerinə yetirəcəm. Səninlə deyir birlikdə ölərdim, amma deyir sənin deyir arzuların var. Heyif sənə deyir Fəxrəddin deyir. Bu vəhşi nadanlar deyir sənin qədrini bilmədi. Bunların hamısını Səadət xanım deyir. Təbii ki, deməli, əsərdə biz müxtəlif obrazları görürük. Yəni Hürü nənə, Mələk xanım, Şahmar bəy, Cahangir bəy, Mahmud bəy, Əhməd, Gülbahar. Yəni əsərdə müxtəlif obrazlar, yəni fərdi xüsusiyyətləri ilə seçilən, fərqlənən obrazları biz görürük. Fəxrəddin bəyin anası Mələk xanım, qardaşı Şahmar bəy, bunlar cəhalətin hökm sürdüyü mühitin tipik nümayənələrdir. Fəxrəddini Şahmar bəy, anası Mələk, biz bilirik ki, sürükləmək istəyirdilər cəhalətə, nadanlığa, kinayə ilə yaraşırdır. Şahmar bəy deyir ki, bura Almaniya deyil. Yəni, istəyirdilər ki, ana-bala Fəxrəddini sürükləsinlər cəhalətə. Amma Fəxrəddin təbii ki, onlara əhəmiyyət vermir. Məcbur olub əlinə silahı alır. Amma dedi ki, qardaş deyirdi, sən kiməsə silah atsın, o açılan hər hansı bir silah elə bilin mənə dəyib, mənim gözümə dəyib. Aydın oldu, yəni imkan istəmirdi bir adamın burnu qalasın.
Fəxrəddin. Təbii ki, bunlar da cəhalətin yaratdığı tiplər idi. Yəni Mələk xanım, Şahmar bəy. Bunlar Cahangir bəy obrazı əsərdə təbii ki, Saadət xanıma o da qovuşmaq üçün min bir deməli yola əl atır və hətta günahsız Fəxrəddini də öldürməklə öldürmək istəyir ki, deməli Saadət xanıma amma o başa düşürdü ki, Saadət xanım Fəxrəddinin ölümü ilə də o Saadət xanıma sahiblənə bilməyəcəkdir. Yəni o Saadət kimi savadlı qızı bilirdi, tanıyırdı, onunla qarşılaşmışdır və Saadət ona demişdi ki, zülmə tabi olma. Yəni məndən sənə həyat yoldaşı olmaz. Yəni ömrün zülümlə keçəcək. Yəni onu demək istəyir. Müsibət Fəxrəddin əsəri yüksək bədii keyfiyyətləri ilə də yadda qalmışdır. Yəni bu əsər təkcə məzmunu ilə ədəbiyyatımızda faciə janrının əsası olması ilə deyil, həm də bu əsərdə bədii keyfiyyətlər yüksək səviyyədədir. Yəni burada monoloq və dialoqların düşündürücü olması, elə biz burdakı Fəxrəddinin monoloqları, Rüstəm bəyin monoloqları çox düşündürücü monoloqlar yaradır. Əsərdə yəni Rüstəm bəylə Fəxrəddinin monoloqları kifayət qədərdir. Yığcam, yəni monoloqlar həm düşündürücüdür, həm mənalıdır, həm yığcamdır. Bax bu xüsusiyyətlərinə görə diqqəti cəlb edir. Yəni artıq söz və ifadələr işlədilməmişdir əsərdə. Surətlərin nitqi, işlətdiyi surətlərin nitqində işlənilən hər bir ifadələr onların xarakterinə uyğundur. Necə Rüstəm bəy öz xarakterinə uyğun öz monoloqunu söyləyir, mən bir təşəxxüs satmaqdan ötürü Kərim bəyin evini xaraba qoydum. Görürsünüz, hər obrazın özünə uyğun, deməli, nitqidə fərdiləşdirilmişdir. Əsərdə biz atalar sözləri, məsəllərdən istifadə olunmasını görürük. Obrazların ifadələri, deməli, daha çox canlılığı ilə seçilir. Deməli, həm də emosionallaşdırır. Elə Fəxrəddin bəyin dilindən biz bir cürü ilə bahar olmaz, biz atalar sözünü eşidirik. Sonra Cahangirin dilindən də çotan nə bilir, qayış nə çəkir. Bir çox yerlərdə istifadə olunub. Deməli, əsərdə təbii ki, dramatik növün tələbləri gözlənilmişdir. Deməli, konflikt əsər boyu zəifləmir. Bir-biri ilə sıx bağlı olan hadisələr tamaşaçını, oxucunu gərgin vəziyyətdə saxlayır. Deməli, əsər ədəbiyyat tariximizdə ilk faciə janrında olan ilk əsərdir.